idman kompleksinin arenasında Zirə və Xəzərlənkəran qarşılaşmasını izləyəcəklər. Ardınca isə saat 7-də Azal Sumqayıt maçı var o da. Bakının daha bir qəsəbəsində, daha bir kəndində şu alanda başlayacaq artıq komandalar. Rəvən Hamzəzadənin rəhbərliyi edilən hakimə briqadasının müşahidi ilə meydançaya daxil olurlar. Bir neçə dəqiqə sonra, bir neçə saniyə sonra hətta demək olar ki, bu maça start veriləcək. Zirə mövsüm, ilk mövsümünü keçirici Topasma Milli Liqasında debütantdır. Amma bu debüt çox uğurlu alınır. Komanda artıq 30-cu tura 2-ci pillədə başlayır. Qarabağlı xal fərqi var bu komanda. Çempionluq barədə düşünmür və məlum səbəblərdən Avropa Liqasında da oynaya bilməyəcək, Avropa Kubuklarında oynaya bilməyəcək. Amma onlar tarix yazmaq əzmindədir. Tarix yazmaq isə hər turdan, hər oyundan keçir və eyni ilə də Xəzərlənkəranla maçda bu mənada çox önəmlidir. Artıq komanda bir-birini salamlayır. Mənə gəlir ki, start heyətləri ilə tanış eləməyin vaxtıdır. Orxan, buyur Zirə heyəti. Beləliklə, Zirənin heyəti ilə tanış olun. 1. Anar Nəzirov, 39. Sadiq Quliyev, 5. Adil Nağıyev, 13. Aleksandr Şəmanayev, 14. Teylur Mütəllimov, 11. İqbal Koli Viktor, 32. Luis Zia Alberto, 27. Rəşad Abdullayev, 60. Elvin Məmmədov, 19. Nurlan Novruzov, 9. Nilsson Banilya. Komandanın baş məhçisi isə Adil Şükürovdur. Bu maçı Rəvan Həmzəzadənin rəhbərliyi edir. Hakimə briqadası idarə edir. Ona xətt hakimləri Vüsal Kəmbərov və Muris Abdullayev kömək edirlər. Rəhim Əsanov. Topasma Milli Liqasının maçlarında tez-tez əsas hakim kimi gördüyümüz referi 4-cü hakimdir. Mübariz Hüseynov, Afa nümayəndəsi hakim inspektor Məhəmməd Məhəmmədov və qonaqlar Xəzərlənkəran qapını 25 nömrəli qalkiper Tərlan Qasımzadə qoruyur. 4 Ruslan Cəfərov, 8 Vüqar Bəybalayev, 10 Tural Qürbətov, 15 Nodar Məhəmmədov, 16 İbrahim Qədirzadə, 17 Vaquf Güləliyev, 18 komandan kapitanı Tural Cəlilov, 32 Zaman Mirzəzadə, 41 Hüseyin Xəlilizadə və 99 Mahsun Qəmbərli baş məhçi Elbrus Abbasov. Xəzərlənkəran problemləri bəllidir. Topasma Milli Liqasının 30-cu turunun Zirə Xəzərlənkəran maçı başladı. Rəvan Həmzizadə ümumiyyətlə qarşılaşmanın baş hakimi ilk dəfədir ki, bu mövsüm Zirənin oyuna təyinat alır. Bundan başqa, cari mövsümdə iki dəfə Xəzərlənkəranın oynadığı qarşılaşmalarda baş hakim kimi fit çalır. Bunu Adil Nağıyev cavab dedi, cərimə meydançasına ötürmə gəldi. Dərhal isə başı olabilərdi, amma qapı xəttindən Nurlan Novruzov xilaskar rolunu oynayır. Ardıcıl 6 oyunda məğlubiyyətlə üzləşib. Ardıcıl olaraq müvafiq ardıcılıqla Azal Kəpəz, İnter Sumqayıt, Qarabağ və sonuncu turda isə Neftçiyə minimal hesabla məqlub olub. Təhlükəli vəziyyəti yadda qalmayıblar, ancaq qonaqlar artıq bir episodda hesab açmağa yaxın idilər. Növbət dəfə qapıya doğru zərbə, lakin bu dəfə Anar Nəzirov çətinlik çəkmədən topu çıxı dəqiqədə künç zərbəsindən sonra az qala qonaqlar hesab açacaqlar. Onda xilaskar olunur, Nurlan Novruzov oynamışdı. Lakin hələ ki, ötürmə vermiş, sonradan Tatuya göndərir topu, Tatu. Yenilə Rəşad Abdullayev, Rəşad Abdullayev cərimə meydançasına göndərilən top, Banilya topu. Banilya təhlükəldir cərimə meydançasında, Bayro Salvadorlu uzaqlaşdırdı rəqibini topdan, amma uzaq küncü nişan almaq istəyərkən çərçivəyə düşə bilmir Salvadorlu Nelson Banilya. Üçün Rəvan Həmzadən fiti gözləyir Tatu. Bu da fit. Və cərimə zərbəsi yerinə yetirilir. Birbaşa qapıya doğru zərbə, lakin top qapının üstündən keçir maçın 42-ci dəqiqəsinin tamamında. Sözü Tatu. Sol ayaqla rahatlı topu, amma istədiyi kimi, istədiyi nöqtəyə fırlana bilmir. Topu özündə saxlayır, irəliyir, Banilya ötürür. Nodar, Banilya. Bəli, Nodar deyəsən, Yoxan Zişirəm sözünü kəsdiyinə görə, Nodar deyəsən oynamaq iqtidarında deyil. Çünki dəyişiklik hazırlanır Xəzərlənkəran heyətində bu arada. Dəhbətə çıxır, Banilya qapı qarşısında boşdur İvanoviç, amma orada hakim. Luis Abdullayevin bayrağının davada olduğunu görüb, oyunu saxladı. Oyundan kənarı vəziyyət vardı. Böyük ehtimalla Nelson Banilya idi məhz. Əsənov. Yusuf Əsənov. Nodar Məhmədovun əvəzindən meydana daxil olur və qarşıdakı dəqiqələrdə komandasına kömək eləyəcək Yusuf Əsənov. Epizodun təkrarında gördük. Kənar vəziyyət faridə əks təqdirdə hesab açılacaqdır. Görsənən odur ki, əgər ilk Xəzərlənkəran yaxşı başlamışdısa, hazırda Qəbələ, üzr istəyirəm, Zirə qapıya doğru zərbə, lakin Banilyanın zərbəsindən sonra Tərlan Qasımzadə çətinliyi də olsa topu qaytara bilir. Formada olmaması səbəbi burada Banilyan epizodunun artıq sonluğudur. Onun zərbə anı, Tərlan Qasımzadə ilə oynadığı epizod. Müdafiədən çıxarkən Zirədə səhv. Aqov Gələlinin buradan zərbəsi. Məsafə təxminən 35 metrlik idi, amma Anar Nəzirov üçün asan bir topdur. İkinci sən ilk 15 dəqiqəsi əsasən Zirənin hücumları işarası keçir. Qapıya doğru növbəti zərbə var. İqor İvanoviç zərbə müəllifi idi. Deyəsən, topu onun zərbəsindən sonra qapının üstündən keçir. Birdən-birə 3 nəfər orada peyda oldu.
Lakin əlveriş mövqədə olmalarına baxmayaraq qapıya uğursuz zərbə endirdilər ki, sonda da top qapının xeyli üstündə keçdi. Boya qısalığında kompensasiya edə bilər. Əgər biraz əvvəl zirədə Elvin Məmmədov, Təmkin Xəlzadə ilə cinahları dəyişmişdirsə, hazırda hücum, növbəti hücum, bu dəfə də Tural Tərlan Qasımzadə komandasını demək olar ki, qoldan xilas edir. Evet, ehtiyatda zirədə qapçı Kemal Bayramovla yanaşı Nicat Qurbanov, Vüqar Mustafayev, Vüsal İskəndərli və İrfan İsmailov var. Onlardan daha çox oynamaq ehtimalı son növbəti dəqiqələrdə meydana çıxma ehtimalı Nicatla Vüqar Mustafayevdan indi İvanoviç. Rəqibə keçdi, yerlə cəmiyyət çatır və Bolivya və gəldi 14-cü gol. Gol, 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 gol. Maçın 63-cü dəqiqəsi tamamında. Nəhayət ki, hesab açılır. Bir dəfədən çıxacaq, köpü səhvəyə yol qırdı. Bu epizodda çox adi vəziyyətdə futbolçu topu rəqibə verdi və İvanoviç meydana sonradan fasilədə daxil olan İvanoviç Ruslan Cəfərovun səhvindən yararlanıb onu qapı qarşısında boş gözləyən Bolivyaya göndərir ki, nəyəsə Bolivya qollarını sağlamaqda davam edir. Kapaspa Milli Qasının 14-cü qolunu vurur. Rəqibləri üçün əl çatmaz olur artıq. İkinci pillədə qərarlaşan Dani Quintana'nın aksivində 11 qol var. Artıq nəyəsə Bolivya Dani Quintana'nın... Artıq ondan sonra daha 13 dəfə fərqlənməyə bacarıb. Ruslan Cəfərov birbaşa qapıya zərbə gözləməyə dəyər. Elə də olur, vurur. Yerdən şırayışla biraz narahat top olan Nəzirov üçün, amma təcrübəlidir. Səhifə yol vermir. Hepsinin təkrarını izlədik. Zirən futbolçuları elə ki, topa nəzarət etməyə meyillidirlər. Elvin Məmmədov, Kərməyə Nəkəsindən daxil olur. Ötürmə verir. Onun ötürməsindən sonra... Təmkin Xəlizadən topu out-a getdi. Düz, çox yaxşı hücum Elvin əla keçmişdi Vaquf Güləliyevi. Bir hərəkətdə ustalıq səviyyəsi bax budur. Amma çox gözəl atdı qarşısına topu. Yaxşı da ötürmə verdi, amma bir ə qədər hündürdən getməsi Təmkinin istədiyi kimi zərbə vurmasına mani olur. Bəybalayev, Vaquf Güləliyev. Tural Qürbətov, solcanatı İbrahim Qədirzadə gözləyir. Tural buradan zərbə vurur. Çərçivəyə düşmədi amma təşviş yarattı. Zərbə, yaxşı zərbə mövqeyiydi özü də buradan qapını görmək olur. Amma Arab Nəzirov vəziyyətə nəzarət edirdi. Svesanovu yerdə qoydu. Ötürmə solcanatda yaxşı düşüncə Təmkin Xəlizadə yalnız İvanoviçdən. Top gəldi. Elvin Məmmədov orada hücumu qapıyır. Tərlan Qasımzadə hər ehtimala qarşı burada komandasını qoldan xilas edir amma Elvin özü oyundan kənarı vəziyyətdə idi. İndi Zirən deyətində artıq dəyişikliyi hazırlanır. Bu birinci oyundan kənar vəziyyət epizod hansı ki, Elvin Məmmədov düşdü. Və yaxud yaxşı ötürmə, qol gətirə bilər. Sonuncu dəqiqə daxil olduq. Həmzəzadənin işarəsi. Tural Qürbətov birbaşa çərçivəyə. Anar Nəzirov sakitdir. Və topu da sinəsinə, onu da yerə sıxıb. İstirir Sərbən təkrarı. Çərçivəyə düşdü Xəzərli Ənkaran. Son dəqiqələrdə bu zərbə ilə. Zərbəni qola çevirməkdir İvanoviç. Bonilya çevirdi Təmkin Xəlizadəyə. Təmkin sol ayaq altındadır top. Cərimə məncəsində paralel. Qapı xətt qarşısına ötürmə amma yenidən Tərlan Qasımzadə topu gücdən çıxarır. Zirəni hücumda kül zərbəsi yerini yetirərkən yaxalayacaq. Və bəli, zərbə yerinə yetirmək imkanı vermədi Rəbəl Əmzadə. 3 dəqiqə bitdi.